Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Bakıda torpaq almaq istəyənlərin nəzərinə qiymətlər ucuzlaşıb. Bakıda torpaq bazarında aktivlik müşahidə olunub. Azərbaycan Qiymətləndiricilər Cəmiyyətinin məlumatına görə, sentyabr ayı üzrə paytaxtda torpaq sahələrinin bir sotu üçün orta qiymət 20.800 manat olub. Bu qiymət əvvəlki ay ilə, avqust ayı ilə müqayisədə 4,6%, 2020-ci ilin eyni dövrü ilə müqayisədə isə 4,7% azalıb. Bazarda təklif sayı artıb. Baxmayaraq ki, İllik müqayisədə təklif həcmi 7% azalsa da, sentyabr ayında təkliflərin sayı avqust ayına nəzərən 62,2% artıb.